Dünən mən burada çağırmışdım ki, tənqid edənlər gəlsinlər. Saleh Nəsirovu çağırmışam, gözləyirəm. Gəldim uşaqlar. Deməli gözləyirəm, hələ ki Saleh Nəsirov yoxdur. Saleh Nəsirov gəldinmi? Buyurun, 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 gəlsin, gəlsin. Mən Saleh Nəsirovu gözləyirəm. Mən Saleh Nəsirovu gözləyirəm. Buyurun, Saleh bəy, bugün qonaqlarımı çoxdur. Axı, məni tənqid eləyənə çox da əyləşin. Sizə çox minnətdarıq. O qıraqdan baxıb kim nə yazır, nə yazır. Boş verin onları. O boş şeylərdə hamısı. Biz bugün Saleh mənə sübut eləyəcəkdir. Bəs mən onu sübuta gətirmişəm. Baxın, Salehi gətirmişəm ki, mənə sübut eləsin. Yox, o vətəndaşdır, o belə deyək, izləyicimdir. Mən hər bir izləyicimin fikrinə önəmlə yanaşıram, Elnurə xanım. Əgər o mənim üçün önəmli olmasaydı, bugünləri bura dəvət edilməzdi. Mən önəmsizləri dəvət etmirəm, önəmlilər. Görürsünüz, önəmsiz yoxdur. Mən dünən hamıya müraciət elədim efirdən. Biri belə yoxdur. Çünki onlar sosial şəbəkələrdə saxta profillərlə oturub kiminsə fikrini icra edəndir. Bu şəxsisi öz adı ilə yazıbdır. Mən də öz adı ilə dəvət eləmişəm. Özüm dəvət eləmişəm. Onu mən özüm dedim dəvət eləyim. Və ən azından, yəni bu insanın dürüstlüyü odur ki, bu adam öz adı ilə deyir. Bu saxta profillərlə canavar pələng olub yazmır ki, bu öz adı ilə deyir, adım Salehdir, soyadım Nəsirovdur. Mən belə düşünürəm. Onu bizə indi izah edəcəkdir. Salih bəy, aprel ayının 4-də bir paylaşım etmişdiniz siz. Aprel ayının 4-ü idi, bəli, Down sindromlu bir ananın və Sevda adlı bir xanım, mənim yadımdadır. Bəli, bəli, çalışır. Mən orada sizin paylaşımınızda bir şey gördüm ki, siz yazmışsınız ki, bu veriliş bağlanmalıdır, belə yazmışsınız da. Çünki bu verilişdə qadının üzərinə gedirir, səhv etmirəm ki. Buyurun. Birincisi, hər kəs salamlayıram. İzləyiciləri, tamaşaçılar, studiya oturan qonaqları, dəvət etdiyiniz üçün təşəkkürümü bildirirəm və sizin dediyiniz bu tənqidə qarşı dözümlü olub, tənqidi qəbul etmək. Hündürdən danışıq, məsələn, səs rejissoru soru, xahiş edirəm. Deməli, tənqid, əvvəla onu deyim ki, çox insanlar tənqidlə təhqiri səhv salırlar. Ona qədər biraz agresiv münasibət bəsləyirlər tənqidə. Mən agresiv bəsləmək? Xeyr, sizdən söhbət getmir. Və ona qədər deyirəm ki, yəni siz belə tənqidi qəbul edirsinizsə və bəyələ dediniz ki, tənqid qərəzli və qərəzsiz, yəni konstruktivdirsə, ona diqqət etmək lazım, qulaq asmaq lazım. Çünki bu, inkişafa gedən yoldur, təbii ki. Yəni, hər kəs səhv edə bilər. Səhvsiz insan yoxdur dünyada. Səhv etmir yalnız o insan, kim ki, heç nə etmir. Yəni, bu bir faktor. O ki, qaldı sizin verilişinizə və mənim paylaşımıma. Bu, birinci paylaşım deyil. Və onu qeydim ki, mən bu verilişə baxmıram. Ümumiyyətlə, mən televizora baxmıram bizim verilişlərə. Sadəcə olaraq müəyyən parçaları... Bax, elə mənfi cəhətiniz olur. Ola bilər. Bilirsiniz niyə? Çünki siz baxmırsınız, sosial şəbəkələrlə qarşınıza çıxır və o sizin fikrinizi bəlkə də formalaşdırır. Ola bilər, ola bilər. Yalnız, mən deməli, sosial şəbəkələrdə konkret epizodlar paylaşdığı üçün ona biz münasibət bildiririk və mən bir sosial bloger olaraq buna da münasibət bildirirəm. Bircə şey deyim sizə, üzr istəyirəm, sözünüzü kəstim Salih bəy. Bu ucar məsələsi var idi, Sən Axtarramın gedib çəkdiyi 1995-ci ildə deməli, bağlı qapılar arxasında, bacısı tərəfindən görüntülər ekrana gəlsin Şahin, bağlı qapılar arxasında saxlanan, bax bu şəxs diqqətlə baxırsınız orada, verin o ekrana, hə. O görüntülər sosial şəbəkələrdə paylaşılmışdı, onu izlədiniz? Xeyr. Görürsünüz, mən çox istəyərdim ki, siz bununla bağlı paylaşım edəsiniz ki, Xoşqədəm gedib o sirri açdı, açandan sonra o boyda Orxan bəy, Daxili İşlər Nazirliyinin mətbuat xidməti açıqlama yaydı ki, bəs o toyuqlar zatam sonra getmişmiş. Yəni, mən toyuq aparmışam ucara. Mən toyuqlarımı qaytarım. Əgər aparmışamsa, qaytarım toyuqlarımı. Nə yaxşı ona münasibət bildirmədiniz, deməli görmədisiniz. Yenə deyirəm də, mən sosial şəbəkədə paylaşılan epizodlara qarşı konkret və konkret olaraq o Down sindromlu uşaqla bağlı mən öz mövqeyimi bildirmişəm postda və söhbət nədən gedir? Və aparıcı ilə ekspertləri səhv salmışsın, çünki aparıcı həmişə onların yanındadır. Mən orada qeyd etmişəm ki, ekspertlər dırnaq arası qoymuşam. Niyə? Çünki əgər hər hansı bir mövzudursa, o mövzuya əsasən o sahədə çalışan insanlar, ekspertlər dəvət olunmalıdır ki, düzgün rəy verilsin və düzgün qiymətləndirmə aparılsın. Ümumiyyətlə,
ailə münasibətlərinə, şəxsi münasibətləri ekrana çıxartmaq düzgün deyil. Bu bir. İkincisi, yəni burada 5-10 nəfər oldu, o cümlədən mən. Hətta mən konstruktiv belə tənqid etsəm, hətta öz fikrimi bildirsəm, yenə də mənim ixtiyarım demək olar ki, yoxdur ki, nəyəsə ona üstünə gedim, o adamın üstünə gedim, ya onu tənqid edib təhqirləyim. Hətta bu verilişdə mən o təhqirləri də görmüşəm. Kim edib onu? Yəni kim edib, yəni fərqi yoxdur. Yəni kim edib, onlar səslənir. Onlar görülür və mən sizə çatdırıram. Burada siz oturmusunuz, ola bilsin sosial şəbəkələrdə o qədər siz, necə mən televizora baxmıram, siz də sosial şəbəkələrdə. Yox, mən sosial şəbəkələri izləyirəm ki, sizi tamaşaçılara deyirəm. Mən tamaşaçılara deyirəm. Tamaşaçılar da çox fəaldır. Orada da fikir formalaşır sosial şəbəkələr bugünləri. Yəni Facebook-dur, Instagram-dır və yaxşı olaraq siz düzgün mövqe seçmisiniz ki, yəni tənqidlərə çağırmısınız və hamıya müraciət etdi. Kim gəlmirsə, yəqin ki, artıq özünü ifşa edir. Mən sadəcə bilməyərək ki, mövzu nədir. Hətta mənə deyəndə ki, prodüser ki, səni axtarıram, dedim ki, mənim orada nə işim var? Mənim axtarıram. Deyir ki, yox, ora sosialdır, belə ola bilsin ki, sizin müəyyən məsələlərə fikir bildirməyiniz zəruri olar və onu nəzərə alaraq, yəni demədilər mən... sizin nə ilə bağlı çağırıram. Xeyr. Niyə deməmisiniz, Şahin sizi öldürəcəm, mən demişəm, axı açıq-açıq söyləyin. Mən sadəcə, yəni mən hazıram, konstruktiv tənqidlərə hazıram. Deməli, belə, gör, baxmaq lazımdır bunlara. Əməyi qiymətləndirmək lazımdır. İş varsa orada səhv var. Heç kəs deyə bilməz ki, mən ideal işləyirəm, hər şeydə superdir. Sizdə mi yoxdur? Var, hər birimizdə var. Amma bunu yazarkən, bağlanarkən ki yazmışdınız ha, onda bu insanları düşünürdünüzmü Salih bəy? Mənim üçün maraqlı. Mən yenə deyirəm ki, bu axtarmaqla bağlı mən buna qarşı irad bildirməmişim. Bu bir. İkincisi, mən konkret olaraq fakta qarşı. Yəni söhbət nədən gedir? Söhbət o ananın şəxsi, o onun üzərinə getməsi, onu Salih bəy yazardınız ki, o eksperti bir daha efirə çağırmayın. Verilişi niyə? Verilişin adını niyə çəkir? Siz ona görə çağırmışsınız ki, bu veriliş bu qədər hesabat göstərirsiniz ki, bu qədər iş görülüb və bir epizoda görə bütün verilişi bağlamaq düzgün deyil. Onda gəlin belə eləyək də, siz qarışdırmayın da, siz axı mən heç bilmirdin ki, bu həmin verilişdə, bu verilişdə, bu səs, o həmin epizod, bu səni axtarıram verilişində yayımlanmışdır. Bu verilişdə yayımlanmışdır, o Down sindromu. Bəli, bəli, bəli. Onda gəlin belə eləyək, siz ya bunu ayırın. Niyə ayırıq? Yəni, bu axtarıramla, yəni uşağı internet evinə verməyə, bu tamam başqa-başqa bu o gördüyünüz o axtarış deyil o Qazaxıstandan gələn Qazaq qızı axtarış deyil. Xeyr, onu mən demirəm. Orda məsələn mən sırf danışıram Down sindromlu uşaqla. O ki heç kim axtarmır. O sadəcə gəlib deyir ki mən uşağı qoymaq istəyirəm internat evinə. Və onun üstünə gəlirlər hamısı təhqir edirlər, tənqid edirlər, qışqırırlar ki sən necə anasan ki sən uşağından imtina edirsən. Heyvan uşağından imtina etmir, sən edir. İndi buyurun ekspertlər cavab verin. Bir də mən tamamlayım fikrimi. Çox xahiş edirəm. Çox xahiş edirəm. Bəs buna görə verilişə tənqid atışı tutulur ki, çünki bax mən danışıram, bu mədəniyyətdir. Bir insan nitqini qurtarmamış, müdaxilələr olunur, qışqırıq, bağırıq, sağırıq. Bu artıq bazara çevirir verilişi. Və məhz buna görə siz indi burada izləyirsiniz, amma sizi soram sosial şəbəkələrə izləyirlər və ona görə tənqid atışı tuturlar ki, siz buna fikrinizi deyin. Mən səhv ola bilərəm. Mənim fikrimə siz razı olmaya bilərsiniz. Bu normaldır. Amma mənim sözümə kəsmək, mənim üstümə getmək bu mədəniyyətsizlik. Və mən orada bax görürsüz bunu sübut edirsiz. Mən yenə deyirəm, Down sindromlu uşaqla bağlı konkret olaraq onunla bağlı status paylaşmışam və xahiş edirəm ki, yəni o çərçivədə. Siz burada hesabatla göstərirsiniz. Bu verilişlərin analoqları Rusiyada var, digər ölkələrdə var, deyim yəni. O normaldır. Yəni orada bu praktika, bu təcrübə var. Mən yenə deyirəm, yenə mən qayıdıram həmin o postda ki, hansı ki mən paylaşmışam. Və mən düşünmüşəm ki, həmin verilişdə, adını da bilmirdim hansı verilişdə. Yox, yazmışdınız konkretdə ki, yo, konkret sən yazmışdınız. Səni axtarım yazmamışdınız ki, verilişi bağlanmalıdır. Mən demədim hansı veriliş. Siz bir neçə yəqin ki, veriliş aparırsınız, bilmirəm. Yox, bir dənə veriliş aparırım mən. Onda demək amma ki, indən sonra iki dənə aparacaq. Baxın, indi mən deyirəm, siz də özü üçün yəqin ki, əyəm qeyd edirsinizsə, qeyd edin. Bir verilişdə bir neçə mövzuları birləşdirmək, tamamilə fərqli mövzuları birləşdirmək. O da peşəkarlıqdır da, bilmirəm, Salih peşəkarlıq. O böyük bir peşəkarlıqdır ki, bir verilişdə bir neçə mövzunu bir-birinə bağlayırsan. Bax, orada oturan insanlar bak, var, üzr istəyirəm, bircə dəqiqə. Yox, bir dəqiqə. Bax, orada xəstəliklərlə bağlı gələn var, axtarışla bağlı gələn var, sonra hüquqi problemləri olanlar var. Amma görürsünüz, mən onu necə bir-birinə bağlamışam? Yox, düzgün buyurun. Deyil. Mən bu hesab edirəm ki, bu düzgün deyil. O sizin yeri gəlmişkən, bu qədər insan gəlib öz dərdini deyir. Bir nəfər bu qədər insanın dərdini necə işlə bu? Bir. İkincisi, bu insanlar
jurnalistlərə, bloqerlərə, yəni aparıcılara yox, bloq işlərin sosial işçilər məşğul olmalı. Təşəkkür sosial işçilər. Ona görə də bu ölkədə sosial yəni, sosial işçilər. Gəlin biz konkret bu mövzunu danda. Konkret mən deyirəm, qayıdıram öz postuma. Aha. Və yenə deyirəm, o Down sindromlu uşaqla bağlı konkret olaraq nə yazmışam və ona aid kimisə iradı varsa, kimisə o həmin sözlərlə razı deyilsə, həmin postu verə bilərsiz ekrana, imkanlarımız var yəqin ki. Və insanlar da, tamaşalar da oxusunlar və desinlər ki, mən kəsdirmişəm o hissəni. Bildirsin ki, mənə, əgər orada mən nəyəsə səhvə yol vermişəm, sən mənə sübut etsin ki, mən burada sənin mövqeyin səhvdir, qərəzlidir. Okey, bunu müzakirə edin. Qərəzlidir. Amma həmən o verilişdə mən, əgər diqqətlə baxıb ona baxmamısınız da, yenə deyirsiniz, bir hissəni görürsünüz siz. Bəli. Orada mənim konkret olaraq ekspertlərlə savaşım var ki, lütfən, lütfən. Lütfən qadının üzərinə getməyin. Down sindromlu uşaqları saxlamaq çox çətindir. Onların problemləri. Ona görə verilişdən onda danışmırıq. Buyurun. Fikrinizi bitirdiniz. Bir dəqiqə, Salih bəy, fikrinizi bitirin. Bəli, buyurun. Blogger bəy, indi bu 2-3 dəqiqə bundan öncə dedi ki, mədəniyyətsizlikdir mənim danışdığım yerdə sözümü kəsmək. Sizin dediyiniz isə mədəniyyətsiz deyilmi sizdən yaşlı böyük oturan insanların hər birinin o sözü deməyiniz? O mədəniyyətsizlik sayılmır. Gəlin, bilirsiniz necə eləyə? Verilişdən danışaq, lütfən, Allah eşqinə, bu məişət zəminində söhbətlər istəmək. Xoşqədəm xanım, mən bura gələni, yəni burada bir ekspert kimi oturanı, görürəm ki, burada bir problem qoyub, insan talihi. Onun müxtərif yönləri ola bilər, mövzu parçalana bilər. Bu, amma ümumilikdə bir mövzuda birləşir, bu da insan talihi. Ona görə haçalanmış mövzu söhbəti burada ola bilməz. Bu, bir. İkincisi, mən burada iştirak eləyəni görürəm ki, Xoşqədəm xanım ancaq ekspertlərə deyir ki, xahiş edirəm, qadının üstünə getməyin, xahiş edirəm, sıxışdırmayın, onda dərdini bizə aça bilməz. Bura gələn isə ekspertlər müxtəlif adamlardır. Kimininsə sərt yanaşması ola bilər, o onun necə anadan gələndə bir ulduzu ilə gələn bir şeydir. Onu qəsdən eləmirlər, onlar da istəyirlər bu işdə kömək eləsinlər. Yəni, bunu bu cürdəm, əsas aparıcıdırsa, Salih bəy, aparıcı idarəçilikdə siz dediyiniz qaydaya riayət edir. Amma indi sizə qayda, Salih bəy, siz öz fikrinizi demişsiniz və imzavızı qoymuşsunuz, mən sizi alqışlayıram. Niyə? İnsan öz sözü ilə tanınmalıdır. İnsan öz sözünün arxasında kişi kimi durmalıdır. Siz burada bir jurnalist kimi, bir kişi kimi bəyənilmiş bir insansınız mənim gözümdə. Ancaq bir şey deyirəm, bircə şey demək istəyirəm. O gizlənib, arxadan zərbə vuran, bizə gülüb, nəsə eləyən. Mən onlara həşərat kimi baxıram. Nə olsun ki, adamdır? Gəlin. Olmazdı ki, biz elə eləyək ki, o çıxanda o insanı da çağıraq bura. Özümüz öz aramızda həll eləyək. Yarım saat öncədən. Sonra bunu çıxardaq. Əzim, hamı xoş gedəm deyir ki, hamı Salih deyir ki. Mən Səidə xanım. Bir saniyə deyən. Səidə xanımdan tamamilə razıyam. Və bu öncə qeyd etdiyim fikri də Səidə xanım indi vurğulayır ki, şəxsi həyatı, şəxsi deməli işləri televiziya qarşısına ictimaiyyətləşdirmək düzgün deyil. İndi o istəyir, o istəmir. Düzgün deyil, bircə dəqiqə dayanın. Bu kömək eləmək üçün, bu köməyi yaradımı göstərmək üçün tək, ümumiyyətlə, tək bir insan bunu bacara bilməz. Xoşqadam xanım yəqin ki, bunu təsdiqləyər. Bunu etməsi üçün təbii ki, müəyyən insanlar lazımdır ki, mən sosial işçilər lazımdır ki, hansı ki, hər bir fərdin məsələsi ilə keys açacaq, peşəkarcasına o işi aparacaq. Bankrot elədim məni. Məni bankrot elədim. Mən o boyda içini hardır. Siz özünüz mənə təklif etdiniz. Mən də bunun çıxış yolunu deyirəm ki, sizə bu problemi ölkə üzrə, nə ki bu auditoriyada, ölkə üzrə həll etməsi üçün peşəkar sosial işçilər lazımdır ki, yəni, bunun üçün də ölkədə sosial iş institutu yaradılmalıdır. Yəni, bizim bugünkü gündə sosial işçilərimiz olsa, rayonlarda, icmalarda, heç onlar bura Bakıya gəlməsin. Bu suallar biz veririk burada. Əslində, bu suallar burada verilməməlidir. Bu suallara ailələ tanış olmaq lazımdır. Biz heç birimiz bu ailəni tanımırıq. Biz bilmirik bu ailədə nə baş verib, nə baş verməyib. Biz sadəcə iki insanın sözündən fikirlər formalaşdırırıq, qərarlar veririk. Bu düzgün deyil. Əslində, yenə deyirəm, mən isə bu verilişə gələndən bəri eyni şeyi vurğulayıram. Deyirəm ki, sosial işçi, sosial iş institutu. Bu nə üçün deyir? Yəni, xanım, siz hansı rayondansınız? Harada yaşayırsınız? Sumqayıtda yaşayayım, dedim, müxtəsir əsrən, Qərbi Azərbaycan.
Bəli. Hal-hazırda harda yaşayırsınız? Sumqayıtda. Sumqayıt şəhərində. Sumqayıt. Baxın. Sumqayıt şəhərində yəqin ki, ictimai birliklər, QHT hökumət, yerli hökumət təşkilatları var ki, hansı ki, ailələrlə işləyir, uşaqlarla işləyir. Onlar bilmir hüquqları. Yox, bir də, bir də, bir də. Baxın, Salih bəy, bəs bu verilişi 10 ildir. Biz bunlara, onlara anladırıq ki, bax belə, bax, reabilitasiya mərkəzi var, uşağın ora getməlidir. Bax, orada var, autizmlə əziyyət çəkir, hə? Həm də skaliozu var. Yeri gəlmişkən, Salih bəy, bircə dəqiqə. Qalxın ayağa xanım, həyat yoldaşı türk olan. Onun uşağında skalioz var. O xanım da gəlsin yanınıza. Mikrofon verin Salih bəyə. Bəli, bəli, gələ bilər. O mənə müraciət edir, mənim uşağımı müalicəyə mən yönəldə bilərəm. Mən onun uşağını tapa bilmərəm ki. Mən bilmirəm ki, uşağını hara qoyub. Yox, bir uşağı itməyib ki. Uşağı deyib özü götürmüşəm, qoymuşam uşaq evinə. Niyə qoymuşsan? Çünki baxa bilmirəm. Yəni və xanım da deyir ki, yəni həftədə bir dəfə gedə bilmərsənmi? Yəni yox, bir də gözləyə də, bir də gözlə. Mən nə deyirəm ki, biz burada ittiham etməyə, yəni kimisə təhqir, tənqid etməyə ehtiyarımız yoxdur. Niyə? Çünki məlumatsızlıq. Qeyd edeyim ki, bax, məsələn, Amasiya xanımın məsələsində. Mən sizi ona görə qınayıram ki, ona görə yox ki, o uşaq xəstə idi, siz onu apardınız, qoydunuz. Baxmamaq kimi, yəni düz, valideyn bütün hallarda övladını atmamalıdır, o baxmalıdır. Amma əgər uşaq xəstədirsə, onun hansısa psixi problemləri varsa, götürüb qaldırmaq çox ağırdırsa, bu cür mərkəzlər var ki, bugün ölkəmizdə bunu qoya bilərdiniz. Amma bir valideyn kimi, bir ildə siz ora bir dəfə getməmisinizsə, mən sizi qınayıram. Buyurun. Yenə deyirəm, bu mənim şəxsi fikrimdir, siz razı ola bilərsiniz, razı olmaya da bilərsiniz. Amma burada qınamaqdansa, yəni deyirsiniz ki, belə bir mərkəzlər var. Amasiya xanım, haradan bilirsin ki, belə mərkəzlər var? Amma biraz öncə siz ona deyirdiniz ki, belə şeylər var, hüquqların Sumqayıtda belədir. Amma. Bunu ona aşılayan kimsə var mı? Mən aşılayıram. Siz aşılan... Bəli, bax... Sən axtarıram aşılayır. 10 ildə aşılayır bunu. Qınamaqdansa demək lazım. Amasiya xanım, bax, Sumqayıtda belə bir təşkilat var. Siz ora müraciət edə bilərsiniz. QHT-dir, ictimai birlikdir. Və orada araşdırandan sonra artıq bəlli olacaq problemin kökü nədir. Və artıq problemin kökünü araşdırandan sonra... Ananı burada alqışlayaq ki, evladının yanına getmirsən. Xeyr, xeyr. Biz problemin kökünü bilmirik. Gəlin bunu, əgər biz müəlləşsək ki, əgər müəlləşsək ki, heç vaxt mən inanmaram ki, ana öz doğma uşağını bıraxsın, atsın. Amma atıb da. Məcburdur. Niyə internat evlərində? Siz görməmisiniz, biz burada çox görmüşük onları. Mən internat evlərində o qədər olmuşam ki, mənim bu qədər təcrübəm də var. Mən sadəcə sosial bloger deyiləm. Mən kifayət qədər bu sahədə... Yox, siz indi bu məsələdə siz ananı qınamırsınız, atanı qınamırsınız ki, bu bir ildə... Niyə qınamıram? Bilirsiniz mi, niyə? Çünki mənim məlumatım yoxdur bu ailə haqqında. Məlumat özü. Onun sözündəndir, xanım. Onun sözündəndir. Məlumat verir ki, mən övladımın yanına getməmişəm. Getmirəm. Hansı məlumat? Gəlin bir-bir danışaq da olar. Gəlin belə eləyək. Sadə, mən ora sırf hüquqdan gedəndə baxıcı sayaz olur. Amma gəlin, biz verişə keçməyib, bu məsələyə dönün. Biz təqdim eləyəndə və problemin danışanda, hər hansı bir cinayət hadisəsini danışanda, o daha çox maraqlı olur. Sadəcə olaraq, söhbət nədən gedir? Burada göstərilən hamısı realdır. Gəlin, biz mövzuya dönün. Amma xoş gedəm xanım onu. Tamam, başqa cür təqdim edir. Əlbəttə ki, bu verilişdir, baxımlı olmalıdır. Mən onun təqdimatı özüm bildiyim kimi bura. Təqdim edir. Tox şov başqa. Sən dərin, həyat realdır hər şey. Mən özüm bütün cinayət şahsıdır. Çox məsələ. Sadəcə nədən gedir söhbət burdan? Aparıcı, bütün dünyada belədir bu. Bunu biz qəbul etməliyik. Aparıcı, televiziya sözünün mənası nədir? Məsələyə rəng qatmalıdır, təqdim eləməlidir. Amma sadəcə reallıqda, söhbət burada deyək ki... Bu ananı bu günləri hər kəs desə ki, bravo sənə ana, sən uşağının yanına bir il getməmisən, onda bütün analar deyəcəkdir ki, elə bu verilişdə hamı alqışlayır da, mən də uşağımı atım 5 ildən sonra gedir. Bura heç kim bravo demir, mən də demirəm bravo. Təqqir də etmirəm və qınamıram da. Niyə? Çünki mən məlumatsızam. Sabahları, baxın. Məlumatı verdi də. Baxın, mən... Bir də. Təsəvvür edin ki, bu gün siz bunu araşdırırsınız, bu keysi başlayırsınız. Bu keysi həvalə edirsiniz Sumqayıtda olan bir ictimai birliyə və yaxud da hansı bir QHT-yə ki, bu ailə ilə bu araşdırma geçir. Və növbəti verilişdə, monitoring buna deyirlər, növbəti verilişdə həmin bu məsələni ictimaiyyətə təqdim edirsiniz ki, biz
səni axtarıram olaraq, mən Xoşqədəm xanım, bu məsələni göndərildirdim Sumqayıta, filan ictimai birliyə və yaxud ki... Yönlənə, bütün bədənimi itirmişəm, Bir deyə də hesabat veriləcək. Növbəti artıq... Bu problemin kökünü axtara, yarım şəxsin. Aydın. Mən öz verilişimi təqdim eləyəndə o şəxsin. Problemi qabardandan sonra, halbuki bütün yerlərə müraciət etmişdi, məhkəməndə duzmuşdu. Qarşı tərəfin və mənə bir televiziyanın rəhbərliyi dedi, o çıxmayacaq efirə. Efirdən kənar həll eləyəm. Mən yenə deyirəm. Məsələ ictimailəşəndə o problemi həllim tapdı. Məsələ ictimailəşəndə. Həqiqdən tapdı. Bəli, ictimailəşmə, istəyirsə sosial şəbəkələr, istəyirsə televiziyada. Sadəcə olaraq, mən burada qınamaqdan danışdım və qabaqcadan nəticələrdən danışdım ki, işi bilməyə, mahiyyətini bilməyə bilməyə. Biz bilməyəm. Siz yaxşı, bəs verilişdə bir dənə balaca bir hissə ilə məni qınaya bilirsən, buradan bura ana deyir ki, mən uşağı nənə deyir ki, vurdu başını belə elədi, sonra da apardı, atdı, bir ildə bunu... Görmədik. Biz bunu bilirik. Biz həqiqəti olduğunu bunu bilirik. Siz bilirsiniz. Mən bilirəm həqiqətdir. Çünki araşdırmışam mənə. Mən çox şey biləcəm, inanacaqsınız. Salih bəy, mən bunu araşdırmışam. Mən sizə burada, bu veriliş çərçivəsində... Mənim belə problemim var. Mən burada...